Azərbaycanın xalq artisti görkəmli künə rejissor Eldar Quliyev son mənzilə yola salınır və hazırda bizim həm söhbətimiz onun yaxın dostu, həmkarı Azərpaşa Nimətovdur. Azərpaşa müəllim, biz Azərbaycan mədəniyyətinin hansı itkisi ilə bu gün üzləşmişik? Çox böyük itkidir. Eldar böyük bir dövrü əhatə edir, onun yaradıcılığı. Bir sənətkar kimi, bir pedagog kimi onun yetişdirmələri. Ümumiyyətlə, Azərbaycan kinosunda çox mahir usta, ustad və çox maraqlı insan. Mən bütün xalqımıza başsağlığı verirəm bu itkinə, dövlətimizə başsağlığı verirəm. Bizim cənab prezidentə, cənab xanım vice prezidentə mən başsağlığı verirəm. Çünki bu itki hamımızı sarsıdıb, hamımızı təsir edib. Çünki Eldar yəni elə nə qədər işlər görə bilərdi və mən bilirəm nə qədər onun planları vardı, yeni planları, gözəl planları, maraqlı planları vardı. Yəqin onun yetişdirmələri, tələbələri bunu davam edəcəklər. Çox sağ olun, Atıbaşa müəllim. Başımız sağ olsun deyirik. Sağ olun. Qeyd edək ki, Azərbaycanın xalq artisti Eldar Quliyev öz vəsiyyətinə görə bugün Qurd Qapısı qəbristanlığında dəfn ediləcək.